Amerika cəmiyyəti isə Boston marafonunda terror aktı törətməkdə təqsirli bilinən Sarna Olivin məhkəməsinə köklənib, 4 ay gələcək məhkəmənin sonunda, daha doğrusu 4 ay çəkəcək məhkəmənin sonunda böyük ehtimalla çiçin nəsilli Sarna Oliva ölüm hökmünün veriləcəyi də gözlənilir. Təfərrüatları indi xəbərçiyə bağlanan Washington büromuzdan Rita Ömərovadan eşidəcəyik. Amerika Birləşmiş Ştatlarının Boston şəhərində ənnəvi marafon yürüşü zamanı terror aktı törətməkdə günahkar bilinən Cohart Sarnayevin məhkəmə prosesi 2 illik fasilədən sonra bugün yenidən başlayır. 21 yaşlı Cohart Sarnayevə qarşı isə 30 ittiham irəli sürülüb. Məhkəmə 2 mərhələdə olacaq. Birinci mərhələdə onun günahı müzakirə olunacaq, ikinci mərhələdə isə hansı cəzanın verilməsi. Sarnayev təqsirli bilinəcəyi halda onu ya ölüm cəzası, ya da ömürlük azadlıqdan məhrum etmə cəzası gözləyir. Sarnayevin vəkilləri açıq bəyanatla da çıxış ediblər və iki versiya üzərində işin aparıldığını bildiriblər. Cohart Sarnayev radikallaşmış və sevdiyi böyük qardaşının göstərişlərinə əməl edib və ya o həqiqətən də bu partlayışı törətməkçisi və fəal iştirakçısı olub. Məhkəmə zamanı güclü təhlükəsizlik tədbirləri də görüləcək. Xatırladım ki, 2013-cü ilin aprel ayında Boston marafonu zamanı baş vermiş partlayış nəticəsində 3 nəfər həlak olmuşdu, 260 adam isə yaralanmışdı. Hadisə ilə əlaqədar Çeçen əsilli Cohart və Tamerlan Sarnayev qardaşları şübhəli bilinmişdi. Tamerlan Sarnayev saxlanılarkən polis tərəfindən açılan atəşlə zərərsizləşdirilmişdi. Bugün başlanılan məhkəmə prosesi isə Birləşmiş Ştatlarda ilin ən çox izlənilən terror hadisələrindən birinin olacağı gözlənilir.